Hər vaxtınız xeyir olsun, möhtərəm televiziya tamaşaçıları, dəyərli Ozan sevərlər, əzizlərimiz. 7 gün, 7 gecənin tamamından sonra Ozan Məclisi yenə də milli musiqimizin dəyişməz ünvanı İctimai Televiziyanın efirindən görüşünüzə tələsib. Bugün solo saz ifaçılığından danışacağıq. Mən məmnuniyyətlə dəyərli qonaqlarımızı sizə təqdim edirəm. Beləliklə, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin müəllimləri, filologiya üzrə fəlsəfə doktoru, hörmətli Neymət Qasımlı, eləcə də sənətşünaslıq üzrə fəlsəfə doktoru, hörmətli Fəzail Miskindir. Xoş gördük. Çox sağ olun, təşəkkür edirəm. Bugün solo ifaçılıqdan danışırıq. Gəlin bir sənətin tarixinə nəzər yetirək bu solo ifaçılığı. Sonra detallı şəkildə danışacağıq. Buyurun. Əvvələ təşəkkür edirəm dəvət etdiyinizə görə. Mövzu da çox aktual mövzudur. Böyük ustadlarımız deyirdi, aşıqlıq bir dəryadır, hər yetən dalmaya gərək, divani təzmisi yerinə gəraylı çalmaya gərək. O ki qaldı solo ifaçılığın tarixinə, Əmrah Gülməmmədovdan, Ədalət Nəsibovdan, Üzü Bəri, yəni 20-ci əsrin birinci dönəmlərindən başlayaraq bu günümüzə qədər bu yolda daha böyük xidmətləri oldu Əmrah Gülməmmədovla Ədalət Nəsibovun. Bildiyiniz kimi, Əmrah Gülməmmədov Borçalı Aşıq mühitinə məxsusdur. Yəni, oranın yetirməsidir. Ədalət Nəsibov isə Qazaq mühitinin yetirməsidir. Bunu mən nə üçün deyirəm? Saz kökündə, ifa məqamlarında, repertuar seçimində bunlar xüsusi önəm daşıyır mühitlər. Və Əmrah Gülməmmədov saza muğamlardan iştiriklər gətirdi. Millizmlər gətirdi. Ədalət Nəsibov isə xalq mahnılarından və muğamlardan hissələr gətirdi. Gözümüzü açanda biz gördüyümüz, eşitdiyimiz solo ifaçılar var ki, onların lent yazısında bayaq qeyd elədim kimi Əmrah Gülməmmədov, Ədalət Nəsibov var idisə, canlı gördüyümüz ifaçılar var idi. Dəmir Həsənoğlu, şəxsən mən onun özündən uzun müddət sazın sirlərini öyrənmişəm. Zahid Aslanoğlu var ki, ondan hal-hazırda yaşayır. Üstadımıza can sağlığı arzu edirəm. Ondan mən sazın sirlərini öyrənmişəm. Sehvəddin Əhmədov bu yaxın vaxtlarda rəhmətə getdi. Allah rəhmət eləsin. Ondan sazın sirlərini öyrənmişəm. Və onu qeyd eləmək istəyirəm ki, eyni mühitdən olmasına baxmayaraq, bu üç sənətkarın ifası bir-birinə bənzəmirdi. Məhz həmin o ustadların bugün saza elədiyi yenilikdir ki, bugünkü gənclərdə... Saz gəldi, belə formalaşdı. Bəli, saz gəldi, belə formalaşdı. Zahid Aslanoğlunun baş dubeyti havası çox möhtəşəmdir. Bugün də biz ifa eləyəndə onu istəyirlər. Sehvəddin Əhmədovun yurt yerisini istəyirlər. Çox sağ olun, minnətdaram. Fəzal bəyəm, xahiş edirəm elə bu sualı həm də sizlə davam etdirək. Keçən əsrdən vüsət alan bu solo ifaçılıqda daha kimlərin adını çəkə bilərsiniz? Qulmaz müəllim, öncə təşəkkür edirəm ki, bizi dəvət etmişsiniz və çox gözəl, maraqlı və vacib bir mövzuya müraciət etmişsiniz. Bayaq Neymət müəllim adlarını çəkdi, bir neçə bizim sənətkarlarımızın adını və bir şeydə biz xüsusilə vurgulamalıyıq ki, o sənətkarlarımızın o ifaları da ona görə bugün ictimaiyyət tərəfindən, cəmiyyət tərəfindən qəbul olundu, tanındı. Çünki həmin iki adını, özür istəyirəm, sizin sualınıza gələcəm. Hər iki sənətkarın ifaları Azərbaycan filmində səsləndi, ona görə bunlar daha populyar olmağa başladı. İstər Tütək Səsi filmində Hüseyin Saraçlının ifası və xüsusilə də Ədalət Nəsibov, yəni bəlli məsələdə 7 oğul istəyirəm filmindən sonra Yanıq Kərəmi havasından daha çox saz ictimaiyyətinə bəlli oldu və istər-istəməz sazı sevən də, sevməyən də Yanıq Kərəmi havasına xüsusi bir hörmətlə, xüsusi bir ehtiramlə yanaşdı. Və qeyd etdiniz o suala gəlirəm ki, aşığa heç vaxt demirlər oxu çal, deyirlər çalıq. Yəni, çalğı öndə gəlir. Çalğı öndə olmalı, bəlli məsələdir. Çünki, yenə deyirəm, bu ənənə ta qədimdən var. Və mən düşünürəm ki, saz ifasından oxu ifaçılığı paralel olmalıdır, 50-50 olmalıdır. Bəlli məsələdir ki, indi bizim müəyyən sənətkarlarımız var ki, onlarda saz ifaçılığı ikinci planda qalıb, daha öndə olan onların vokal ifaçılığıdır. Amma mən bugün çox sevindirəm ki, aşıq sənətində yeni bir mərhələ, yeni bir çıxır, açıldı. Yəni, ifanın da, vakal istəyənin də mükəmməlləşməsi. Bəli, hər ikisinin mükəmməlləşməsi, hər ikisini aşıq mükəmməl şəkildə ifa eləyəndə bu daha gözəldir. Təbliğata və təhsilə dayanır bu da. Mütləq şəkildə. Qaldı o ənənə ki var, hansı ki bir Əmrah Gülməmmədov, Ədalət Nəsibovdan sonraki Hüseyin Saraçını da unutmayaq bu məqamda. Bəli. Aşıq Kəmanları da unutmayaq, yəni unutmayaq. Çünki çox gözəl bunların ifaları var. Və bundan sonra üzü bəri müəyyən ənələr bəyək qeyd etdi. Aşıq Seyfəddini qeyd etdi, Neymət müəllim. Zahid Aslanoğlunu qeyd etdi, Dəmir Həsanoğlunu qeyd etdi. Rəhmətlik Aşıq xanlar.
Və bizim gözəl sənətkarımız, böyük sənətkarımız, bizim müasirimiz, bugün də Allah ona can sağlığı versin, Əli Quliyev və sonra Qədəbə rayonunda Mübariz Cəfərov kimi bizim dəyərli sənətkarı Zahid Aslanoğlu. Tovuzda Mirzə Bayramovun oğlu bizim gözəl sənətkarımız Zakir müəllim. Və onu da qeyd eləmək lazımdır ki, Zakir müəllim də saza xüsusi bir yenilik gətirdi və sazda muğamlarımızı ifa elədi. Bizim gözəl sənətkarımız İlqar İmamverdiyev, Aşıq Külavın da adını xüsusilə qeyd eləmək lazımdır ki, bunlar solo saz ifaçılığına yeni bir ruh, yeni bir nəfəs gətirdilər. Və digər bu qəbildən olan bizim sənətkarlarımız var. Ona görə də mən tamaşaçılarımızdan özür istəyirəm. Ola bilsin ki, təbii gələcək nisbətən gənc sənətkarların adları da çəkiləcək. Mən minnətdaram. Başlanğıc üçün yetərincə geniş əhatə fikirlər söylədiniz. Bir daha təşəkkürlər. Əziz dostlar, dəyərli ozan sevərlər, proqrama dilgəmi havası ilə gənc sənətkarımız, konservatoriyanın tələbəsi Tacir Alxanovun ifası ilə başladıq. Növbəti ifaya keçid alırıq. Vüqar Mazanov, əslində saz ifaçılığına iddiası olmayan, tam ayrı bir peşənin sahibi, amma ruh etibarilə saza dərindən, çox cani dildən bağlı bir insan. Göyçə Mahalı, Cil kəndi. Ustadların, böyük aşıqların yurdu, Vüqar Mazanovun doğulduğu torpaq onun ruhuna ta o fitrətindən bu saz eşqini hopdurub. Görək Vüqar Mazanov sazda hansı havanı bizə təqdim edəcək, beləliklə könlümüzü onun sazına, barmaqlarına və o musiqi eşqinə təslim edirik. Buyursun. Ahəngdar deyiləm naşı bəzirgan, gözüm dürdanədə, a yəməndədir. Sinəmdədir eşqin şirin çeşməsi, ləzzəti meyl edib, a yəməndədir. Yox pərdəsi nəsimi Onu çalar kim tərpədər nəsimi Firdovsi, Füzuli, Hafiz nəsimi Onlar da yazdığı ayə məndədir Thank you.
ürək zəhmət çəksin, dərs alsın. Süfrə açsın, ad qazansın, dərs alsın. Dərsi azlar ələsgərdən dərs alsın. 6600 ayə məndədir. Əz dostlar, bəli, Hüseyin Avasını eşitdik. Vüqar Mazanova bu gözəl ifasına görə təşəkkürümü bildirirəm. İzlədiyiniz kimi, Ədalət Nəsibovun nəfəsi hər ştrixdə, hər deyək ki, xalda, güldə aydın hiss olunurdu. Bax, bu o məktəb anlayışı ki var, sənətkarın özünə xas, o fərdi məktəbi. Həmin məktəbin təsirinin nəticəsidir ki, birbaşa, üz-üzə, diz-dizə qulluq etsən də, etməsən də özünü biruzə verir. Bəli. Qısaca bir toxunaq və sualları konkret olaraq yenə ünvanlayacaq. İfalar elə bir məqamlardan ortalığa çıxır ki, doğulduğu mühitdə eşitdiyin ifalar və kənar mühitlərdən sənə təsir eləyən ifalar. Hər kəs öz xarakterinə görə, öz ruhuna görə o ifanı qəbul edir. Məsələn, Ədalət Nəsibov Qazaxda doğulub, amma bütöv Azərbaycan Türk dünyasında hamı çalışır ki, onun ifası kimi ifa eləsin. Bu nədən irəli gəlir? Burada həm lirika var, həm güclü texnika var, klassika var, müasirlik var. Məhz bu məqamlardır ki, Ədalət Nəsibovun ifasından kənarda bugün mən deyərdim ki, heç bir sasavası yox. Hər şey sanki onun cazibəsinin dövrəsində. Hara başvurursan, baxırsan ki, o var. Aşıq Ələsgər şeiriyyatda necə ki, aşıq sənətini bir günəşinə çevrildisə, Ədalət Nəsibov solo ifa məqamında məhz həmin misiyanı öz üzərinə götürə bilir. Çox haqlısınız, təşəkkürümü bildirirəm. Əməkdaşlarımızın aldığı bir müsahibə var, orada yenə də sazdan, onun texniki imkanlarından, sazın bugünkü durumundan danışılıb. Gəlin onu izləyək, yenidən söhbətə qayıdacaq, diqqət ekrana. Özüm ixtisasca, mən bazı təhsilim riyaziyyatdır. Mən istədim aşıqlarımıza kömək məqsədinlə pərdələr necə bağlanmalıdır ki, sazımız yaxşı səslənsin. Bax, bu problemlə məşğul olmaq məni məcbur elədi, vadar elədi ki, mən akustik ilmini öyrənim. Akustikada bilirsiniz, fizika riyaziyyatdır. Mən başladım heyslərlə işləməyə. Uzun müddət bununla məşğul oldum və 3 tonlu musiqi sistemi yaratdım. Mən aşıqlarımızın ifasında hiss eləyirdim ki, aşıqlarımızda olan səslə sazda olan səs arasında elə bil ki, uyğunluq pozulur. Bir disonanslıq var. Ona görə pərdələri artırdım. Əgər siz fikir versəniz, bu sazda çoxlu pərdələr var. O pərdənin hər birinin mənası var. İndiyə kimi musiqi nəzəriyyəsində 7-də 1 ölçü, yəni simin uzunluğunun 7-də 1 ölçüsü olmuyor. Heç kəs bundan istifadə eləmiyib. Amma xüsusən də bizim şəstələrimiz, misal üçün çağırgah üstə olan aşıq havaları, bunlar həmin o ölçüdə yalnız düzgün səslənir. Bir də sizə bir şey deyim. Sazın ən dadlı səsi, o dip pərdə deyirik, bax, oradadır. Başqa bir şey deyəcəm. Riyaziyyatdə belə bir teorem var. Harmonik funksiya özünün ən böyük və ən kiçik qiymətini ya mərkəzdə alır, ya kənarda alır. Bu faktı saza da aid eləmək olar. Ən şirin səs o dip pərdədədir. Ona görə birinci onu tapırlar. Tarzanlar da, aşıqlar da o pərdəni tapırlar. Və mən bunun yaxın ətrafında axtarışlar elədim. Orada o gözəl səsləri tapdım. Hətta elimdə heç işləməyən 49-da bir notu. Onu mən daxil eləmişəm. Bu sazda o biri yenilik nədən ibarətdir. Bizim sazda 3 telli deyirlər, ta Nizami Gəncəvidən. Nəyə görə 3 telli deyirlər? Burada 3 açıq səs var. Do, re, sol. Sazın prinsipi budur. Tardan fərqli olaraq sazın quruluşu belədir. Mən bunu birinci dəfə 4 açıq səs elədim. Sonra isə 5 açıq səs elədim. Yəni, burada bilirsiniz ki, polifonik musiqi yaranır. Axırıncı model, mən fikirləşdiyim, bax, bu
mənə ən yaxın olan sazdır. Onun həm qolu enlidir, bilirsiniz, aşıqların da forması dəyişilib, orada düzgün üçbucaqlı prizmalar oturur. Çünki onunla sazı vurmaq və hətta o vəziyyətə görə, vurulmaq vəziyyətinə görə sazın zilliyini əvvəlcədən təyin edə bilirsən. Bu qola paralel olanda, perpendikulyar olanda bu zillik yardadır. Bizim soloxay aşıqlarımız var. Mən elə bir saz düzəltmişəm ki, soloxay aşıq, yaxud sağ əlindən ifa edən aşıq, dərhal sazı götürüb, heç bir dəyişikliyi aparmadan ifa edə bilər. Əzizlərimiz, bəli, müsahibəni izlədik və Neymət Qasımlını səhniyə dəvət edək. Dastanlarda belə bir deyim var. Deyir ki, sözlə desəm dilim yanar, gərək sazla deyəm. Yəni, sözlə deyə bilmədiklərini ürəyi ilə, barmaqları ilə, ruhu ilə, duyuqları ilə deyəcək. Buyursun. Yaz ayları həsrət çəkər xak Deyər neysan gələ ayaq ayağa Lənət şeytana de şər işdən əl çək Şeytan səni salar ayaq ayağa Dəryalarda alar cəngələ Həsrət çəkər çiçingələ, çəngələ Əzrail sinəni çəkər çəngələ Qəssal qəss eyliyər Ay, ağa, ağa
keçen gəncər gər erkəkdi gər dişi. Dəllək çağır çəkdirəcən gər dişi. Qəzanın qədəri çərxin gər dişi sərsəri tez salar ayaq ayağa. Əsgər yaxşı deyil ayənə, gizli sirrin nahaq saldın ayağına. Çırağın ki ilahidən hayana ehtiyacın nədir ayağa yağa. Neymət mənim bir daha çox sağ olun, təşəkkür edirəm, yenidən sizi öz yerinizə dəvət edirəm, dəyərli dostlar. Bəli, biz Neymət Qasımlının ifasında Cəllabasını eşitdik. Əlbəttə ki, müəllimlik, ustadlıq, peşəkarlıq hər anında öz sözünü deyir. Neymət Qasımlı onlarla, yüzlərlə gəncə sənətin sirlərini öyrədən ciddi müəllimlərimizdən, ustad solo ifaçılarımızdan biridir. Amma təkcə o solo ifaçı deyil, həm də havaları çox gözəl bilir. Fürsət olarsa, təbii ki, onun səsini dəyişdirə biləcəyik. Fəzal müəllim, gəlin o məqama da toxunaq ki, bir az unudulan, amma zaman-zaman gündəmə gəldiyi müddətdə də ciddi deyək diskusiya yaradan suallardan biri də belədir ki, vaxtı ikən 11 simli sazlarımız da olub. Bugün maksimum 9-dur, minimum 6-dır. Bunların özəlliklərini bir az aydınlaşdıraq. 9 və 11 simli sazların üstün tərəfləri nə kimi ki, əlavə keyfiyyətlər qazandırır ifaçılığa? Qormaz müəllim, bəlli məsələdir, indi artıq bizim sazımızın telləri yavaş, bəlkə ola bilsin müəyyən bir vaxtdan sonra 13 olacaq, 15 olacaq və s. verilir, bunu heç kəs qarant vermir, ola bilər. Amma belə deyək də, Neymət müəllimə o 6 telli sazı da verir, 9 telli sazı da verir. Neymət müəllim həmin ifanı, o istedadı, o qabiliyyəti orada göstərəcək yüksək səviyyədə. O tellərin artması ifaçılıqda heç nəyi dəyişmir. O ahənc, səslərin çoxalması. Musiqinin ahənki var, hansı ki səslər. Səslərin çoxalması, oradakı qarmoniyalar ki var. Həmin o qarmoniyaları daha da gözəlləşdirir. O qarmoniyalara bir təkan da verir. Amma çətinlik yaratmır ki, ifaçıya. Elə bir çətinliyi yoxdur, ifaçı. Məsələn, biz əl simlərdə biz 3 simdən çalırıq da. Amma bir şey ola bilir, ola əl simlərə 4 sim əlavə olunsa, o baxır ifaçının barmağına, baxır əlinə. Elə, məsəl üçün, ifaçılarımız var ki, məsəl üçün, onlardı, maşallah, barmaq, belə deyək də, bu... Tutumu, həcmi. Tutum hissəsi, həcmi böyükdür. Elə, məsəl üçün, mən elə ifaçılar tanıyıram ki, 3 simdən, məsəl üçün, çala bilmir. Nəyə görə? Üçüncü sim əlindən qaçır. Ona görə. Yəni, əksində müəyyən mənədə problem də yaradır ifaçıda. Yəni, fizonomiyanın da təsiri var. Bəli, böyük təsiri var. Həm üstəgəl müəyyən mənədə, bəyək dediyim kimi, ahənglər, o sim, qarmoniyaları filanı və s. vələ. Başqa elə düşünürəm ki, orada elə bir önəmli bir şey yoxdur. Fəzalim bəlim, gözəl izah verdi. İcazə versən, bir-iki cümlədə mən deyərdim. Deməli, bu sazlarda simlərin artımı. Ümumiyyətlə götürəndə 7 simdə bütün sazın havasını yüksək səviyyədə ifa eləmək olur. Aşağı barmaqsı mütləq 3 olmalıdır. Biz bunu həmişə tələbələrə deyirik. Çünki orada cingiltili səslər var, iniltili səslər var. 2 simdə onu almaq çox çətin olur və bəzi məqamlarda almaq mümkün deyil. Bu mənada birinci barmaq simi 3 sim olmalıdır. Ortada 2 sim olmalıdır. Nəyə görə? 1 sim də ola bilər. Orta sim həmişə zilə köklənir. Qırlarsa, aşıq çətin vəziyyətə qalar. Artıq digər havaları ifa eləmək onun üçün bir problemə çevirlər. Başda da yenə 2 sim olmalıdır. Nəyə görə? Üstə mi? Bəli, yuxarı, baş sim deyirik. Biz yuxarı sim. Yəni, yuxarı kesim, baş barmağın toxunduğu sim. 3 ya 2? Orada mən 2 deyirəm ki, olanda tamamilə bütün fəzal məlumək edir, bütün səslənmə tələbatı ödüyür. İndi nəyə görə o sim artımı var, qoy orasını deyim mən. Ustad aşqlar bildiyiniz kimi həmşə qabaqlaşıb sözlə deyişib, ifa ilə deyişib. Bəzi məqamlar gəlib ki, buyur mənim indi sazımda çal görüm, bacararsam. Deyişmə məqamların özünün prinsipləri var, özünün şərtləri var. Misal üçün deyir, təzirlə deyişək, gərali ilə deyişək, divani ilə deyişək, qoşma ilə, müxəmməs ilə. Burada da deyir, gəl indi bir-birimizin sazını dəyişək, deyişək. Görək, mən çaldığım sazı çala bilərsən. Məsələn, bizdə 11 simli saz gətirmişdi tələbəmiz. Mən götürdüm, çaldım onu, heç bir fərq eləmədi mənim üçün. Fəzali müəllim üçün, o heç bir fərq eləmədi. Nəyə görə fərq eləmədi? Çünki
Orada o bayaq deyildiği kimi bizim sazımızın özünün tələbatı həmin sazın tələbatına eyni süsə düşür. Burada 4 sim qoyur məsafəni biraz yaxın-yaxın düzürlər va belə. 3 sim olur biraz aralı olur. Söhbət burada yenə deyirəm 11 simli, 8 simli, 7 simli, 6 simli olmağın önəmi yoxdur. Təbii məclislərdə simi çox eləyirlər, səs quru olsun. Bəli, özür istəyirəm. Elektron sazlarda bir də özür istəyirəm, 6 sim eləyirlər. Bəli. İndi nəyə görə ki, səs qarışmasın. Səs qarışmasın deyə. Aydın. Bir də özür istəyirəm, Qormaz müəllim, Nemət müəllim qeyd elədi. Bir də mən onun şahidi olmuşam. Tarixə düşmək məsələsi. Yəni ilk dəfə olaraq mən 9 telli saz yaratdım və yaxud 11 telli mən söhbət eləmişəm o insanlarla. Hələ bizim universitetə də gəlmişdilər. Hətta yadımdadır, patent almaq istəyirdilər. Patent almaq istəyirdilər ki, mən artıq saza 11 sim əlavə eləmişəm, 9 sim əlavə eləmişəm və sair və laqır. Və o insanlar da tarixə düşmək istəyirdi ki, mən onu izah elədim ki, tarixə ifa ilə düşmək lazımdır. 9 telli, 11 telli yaratmaqla bu tarixləşmək demək deyil. Sağ olun, təşəkkür edirəm. Əyyub müəllimin bir şeiri var. O simlər orada sadalanır, amma deyək ki, bir başqa mərhəliyə aparır. Deyir ki, 9 simdə neçə dünya səyirişdi, əhsli yandı, kərəm yandı, nə işdi? Yaranmışı zaman özü dəyişdi. Dəyişmədi sədaqətim tellərə. O tellərin naləsi, hayı, harayı gör, şair könlündə necə obrazlaşır. Şəxsə Qasımda da deyirdi, usta məni gözlərinə fəda qıl, səndən saz istərəm, amma saz ola. Dindirəndə İmran dillə danışa, şeyda bülbüllər tək xoşamaz ola. Saz yəni quş dilli bilməli. Çox sağ olun, minnətdaram, növbəti ifaya keçid alacaq, dəyərli dostlar. Elə bayaqki fikri bir daha hörmətli Fəzail Miskinliyə də şamil eləyəcəm. Necə deyərlər, sözlə deyəsəm, dilim yanar, gərək sazla deyəm. Fəzail Miskini səhnədə görmək bir gözəllikdir və sizin o intizarınıza son qoymaq üçün vaxtı itirmədən onu könül xoşluğu ilə səhnəyə yola salırıq, buyursun. Thank you.
Əziz dostlar, dəyərli ozansevərlər, bəli, Fəzail Miskinin ifasında Aran gözəlləməsini eşitdik. Fəzail müəllim, təşəkkürümü bildirirəm, yenidən sizi söhbətə dəvət edirəm. Bax, beləcə, ustadlıq, bacarıq, Tanrının verdiyi o fitri istedad öz sözünü deyir. Bir sənətkar xoşbəxtliyi anlayışı var. Bax, o, hər kəsə müəssər olmur. Bəzən kimsə çoxlu çalışmaqla sığortalayır. Bəzən kimsə Allahın istedadına güvənib də səhniyə çıxır. Amma istedadı zəhmətlə qoşalaşdıranda böyük sənətkara çevrilirsən. Tək saz ifaçılar üçün deyil, incə sənətin bütün sahələrinə şamil olunacaq dəyərli bir fikirdir və bu bir aksiomadır. Hər zamanda aktuallığını saxlayan bir aksioma. Bir daha minnətdarımı bildirəm, çox sağ olun. Fərman Xudoğlu, bu ad Azərbaycan saz sevərlərinə, tamaşaçılarına çox tanışdı və böyük ehtiramla çəkilir bu ad. Çünki Dədə Xudu Ocağının sazbəndlik sənətinə böyük xidmətləri olubdur. Fərman Xudoğlu sazbənd olmasaydı, düşünürəm ki, çox böyük bir saz ifaçısı kimi şöhrət tapardı. Amma o, hər iki işi paralel görə bilir. Heç zamanda iddialı olmayıb ki, ən yaxşı mənəm, birinci yerdə mənəm. Necə deyərlər, başını aşağı salıb işini görübdür. Amma həqiqətən də Fərman Xudoğlunu bir saz ifaçısı kimi də təqdim etmək onun halal haqqıdır. Qorxmaz müəllim, tamamilə doğrudur. Əvvəla, Allahdan mən rəhmət diləyirəm bizim böyük sənətkarımız Xudəmiyə. Çünki bu saat hər bir kəsin sinəsində olan o mükəmməl saz, belə deyək, sazın da mükəmməlliyi var da. Demək olar ki, əksər bizim sənətkarlarımızın sinəsindədir və onun da davamçısı bizim çox dəyərli sənətkarımız Fərman qardaşımız. Çox gözəl qeyd elədiniz. Adətən belədir, sazbəndlərin ifasınla düzəltdiyi sazlar arasında müqayisə aparanda bir müəyyən tərs mütənasiblik olur. Baxırsan ki, sazı ifa eləyir belə də, yəni sıradan biri kimi, amma çox gözəl əl qabiliyyəti var sazbək kimi. Allah taala Fərman qardaşımıza elə bir istedad verib ki, sazı nə qədər mükəmməl, sazı nə qədər gözəl düzəldirsə, qormaz müəllim, ifası da bu qədər də gözəldir, mükəmməl. Allah taala Fərman qardaşımıza və yəqin yenə söhbət eləyir və onun oğluna da elə bir fitri istedad verib ki, bugün mən deyərdim ki, Azərbaycan... Də saz ifa, 10 dənə saz ifaçısı varsa, onlardan biri də bizim Fərman qardaşımızdır. Çox sağ olun. Təşəkkürlər, Neymət mən bayaqları qeyd elədi o şeir ki, səndən saz istəyirəm, amma saz ola. Həm o əsl sazı düzəldə bilir, həm də ona can verə bilir, dilə gətirə bilir. Dəyərli dostlar, Fərman Xudoğlunu bu dəfə sazbənd kimi deyil, gözəl instrumentalist kimi, gözəl saz ifaçısı kimi könül xoşluğu ilə səhniyə dəvət edirik. Buyursun. Thank you.
Değerli dostlar, hörmətli ozan sevərlər, Fərman Xudoğlu'nun ifasında biz başlı beyt havasını eşitdik. Bir daha minnətdarımızı bildiririk. Biraz əvvəl dediyimiz, onun ünvanına dediyimiz o xoş sözlər onun halal haqqıdır. Yəni, bizim fikirlərimiz elə gəlişi gözəl sözlər deyildi. Fərman Xudoğlu sübut etdi ki, o həm də yaxşı saz ifaçısıdır. Fəzali müəllimə sual verməyəcəm. Sadəcə xahiş edəcəm ki, bəlkə bugün solo ifaçılıqdan danışdıq. Amma aşıqlıq, sənət, saz və səsin vəhdətidir. Və siz solo ifaçı kimi Respublikada, Türk dünyasında çox hörmətli bir sənətkarsınız. Amma sizi dərindən izləyənlər bilirlər ki, siz həm də gözəl oxuya bilirsiniz. Bəlkə bir ağız ekspromt olaraq oxuyasınız və tamaşaçılar səsinizdən söz alsın. İstəyirəm qısa şəkildə, bəlkə də Nemət müəllim də bir qoşuldu mənə, bir ağır şey əlavə olsun. Olar. Sən o yürəkdən Dağlar mənə Gəl, gəl Dəsən yürəkdən Gəl belə Bu yerlərdən Qalar Gəl belə Bu yerlərdən Qalar Təbiyyətlə Sevincimi Oy dərdimi Təbiyyətlə Ay balam sevincimi Ay dərdimi Böl belən Oy bir yerlərdən Ay canan Ay canan Böl belən Ay bir yerlərdən Ay qalardım Başına meyhem dönür ayna yazlı dilber Ay başına meyhem dönür ayna yazlı dilber Məni bağban oy oy eylə bağ uyusda sıyam Məni bağban oy oy eylə bağ uyusda sıyam Ay dinim oy olarsa dinim ey danışma İzinim oy olarsa dinim danışma Mən cavab verməyə dil uyusdası ayə Mən cavab verməyə dil uyusdası Kudasıyam ayla, ayla, balam ayla, ayla, sonam ayla, ayla, balam ayla, ayla, ayla. Mən cavab verməyə dil uyusdasıyam. Təşəkkür edirəm, çox sağ olun. O şirin avazınızdan ərmağan elədiyiz. Biz sevgi ilə qulaq asdıq sizə. Bilirsiniz, bir məqam mən xatırlatmaq istəyirəm ki, güclü solo ifaçı bütün enerjisini ifaya verdiyi üçün səsdə biraz qəhərlənmə yaranır. Ona görə oxuma məqamı olacaqsa, lazımdır ki, ifanı azaldasan, yəni əlinin əliyyə eləsən. Bilirsiniz, Qormaz müəllim, bu xalqımızın, millətin neçə-neçə əsrlərdən, qərinələrdən bəri gələn böyük bir, unikal bir sənətidir və düşünürəm ki, hər bir sənət adamı da onun haqqı yoxdur ki, bu sənətə hörmətsiz yanaşsın. Əgər bizim səsimiz o dərəcədə deyilsə, Və ifamızla vokal ifa arasında bir tərs mütənasibliyi varsa, niyə oxuyub sənətə xələl götür? Mənim də mükəmməl o dərəcədə qeyd etdiyiniz kimi səsim olsa, mən də oxuyaram. Elə bilirsiniz, mən o saz ifa iləyəndə birisi çərimdə nələr çəkirəm mən?
Tam səmimi deyir. Ona görə elə kədərlidir. Kimdə bir təlatüm olur, həqiqətən ki, yəni, üzr istəyirəm, yəni, bəlkə də bizim yerimizdə başqa bir adam, lal adam olsa, bəlkə də dil açılıb oxuyar. Çox ciddi məsələdir. Çünki Neymət müəllimdə də, məndə də, ona görə də istər-istəməz, biz istəmirik ki, bayaq dediyim kimi, o sənətə, o havacatlara müəyyən mənada bu bəm səsimizdən xələl gəlir. Çox təsirli idi bu dedikləriniz, elə sizin ifalarınızdakı kövrəkliyin əsl səbəbi demək ki, oxuya düşəcək payı da Bəli. O ifaçılığı Bəli. Əlavə etməyinizlə bağlıdır. Mən minnətdaram, təşəkkür Bəli. Edirəm. Biraz əvvəl dedim ki, gənclər var, sənətə gəlirlər, böyük bir axın var. O axının bu istiqamətdə getməsində sizin də böyük tövbələriniz var. Təşəkkür edirəm. Əl-əl kasetləriniz gəzib, böyük bir kütlə həvəsinə sizin yaradıcılığı izləyiblər. Solo saz ifaçılarından danışarkən rəhmətli Azərxanlar oğlunu da unutmayaq. Həm onun vaxtsız etkisi bizi köreldir, həm də onun həqiqətən sənətdə ayrıca bir yeri var idi. Ruhu şad olsun. Bir daha gəldiyinizə, bu mövzuda bizlə birlikdə iştirak etdiyinizə görə təşəkkürümü bildirirəm. Çox sağ olun. Əziz dostlar, dəyərli, möhtərəm televiziya tamaşaçıları. Bax beləcə, Ozan Məclisinin bu həftəki buraxılışında instrumental ifaçılıqdan, saz ifaçılığından danışdıq. Qonaqlarımız dəyərli Neymət Qasımlı, eləcə də Fəzail Miskinli idi. Proqramın yekununda yenə Xudu ocağından bir tövbə gələcək. Niyaməddin Xuduzadənin ifası ilə sizi baş-başa buraxıb sağollaşacağıq. Sağ olun, salamat qalın.